Videonu izləyən hər kəsdən videonu bəyənib paylaşmağı xahiş edirik. İbrahimoğlu, Süleymanov Bəhruz İbrahimoğlu, Nərminin ölümündə təqsirləndirilən İlkin Süleymanovun qardaşıyam. 6 yanvarda, 21 noyabr 2019-cu ildə Nərmin itkin düşmüş, 6 yanvarda Atamgilin evi yaxınlığında onun yanmış cəsədi tapılmışdı. Həmin gündən də qardaşım aparıldı, ayın 10-una kimi Toz rayon polis şöbəsində saxlanıldı. Bu təqsirli şəxs qismində istintaqın əlaqədar o saxlanılıb, amma bir Allah şahiddir ki, yəni bunun o yəni verilən versiyalar, verilən sözlər heç biri, yəni irəli sürülən ittihamlar heç biri, yəni onunla heç bir əlaqəsi yoxdur qardaşımın. Bütün yoxlamalar da yəni onu göstərdi ki, o evdə heç ümumiyyətlə necə deyim, qapısı bacası bağlanmayan bir otaqdır. Qapısı bacası bağlanmayan bir otaqdır. Adı çəkilir ki, güya bu otaqda saxlanılıbdır. Mənim iştirakımla polis orqanlarından, prokurorluqdan gəldilər. Mənim iştirakımla yəni otağa, həmin otağa, həyətə, bacıya baxış keçirildi və götürdü, yedisindən başladı. Və orada dedilər ki, bu bizə istintaq üçün lazım olan bəzi şeylər götürməliyik. Götürüldü mənim iştirakımla, hal şahidlərinin iştirakından götürüldü və polis, prokuratur orqanı tərəfindən aparıldı istintaq üçün. Cavabları nə oldu? Cavablar hələ ki bir də gecə saat deməli 9-cu günü gecə saat 4-də yəni evin xəbəri olmadan evə girilib, oradan dediklərinə görə pərdə götürülüb. Yəni mənim bir dənə şübhəli qalan budur ki, hər bir şey mənim iştirakımla götürülür. Hal şahidlərin iştirakı ilə götürülür. Yəni pərdəni götürəndə heç olmasa məni qaldırardı, çağırardılar. Hal şahidi gətirərdilər, onun iştirakı ilə götürərdilər ki, biz bu otaqdan da pərdəni götürmək istəyirik sizin iştirakınızla. Hər bir şey bizim iştirakımızla götürüldü, amma o gecə bilmirəm niyə pərdə bizim iştirakımızla götürülmədi. İndi tələbiniz nədir? Tələbimiz, yəni səsimizi istəyirik prezidentimizə çatdırılsın, cənab prezidentimizə, Mehriban xanıma çatdırılsın ki, bu iş haqq ədalətdə araşdırılsın. O körpənin də günahı yox idi, o körpənin də qanı batmamalıdır. Bu iş haqq ədalətdə araşdırılsın. Hər kimdirsə Allah onun bəlasını versin. Bizə bu lazımdır, başqa heç bir şey. Hər kimsə Allah bəlasını versin. Haqq ədalətdə araşdırılsa biz əminik ki, onun ondan xəbəri yoxdur. Çünki ən azından atam, anam xəstədir. O evə hər gündə oktyabr ayının 12-sindən atam insult keçirir. Hər gündə o evə 10-15 nəfər qohu, məqraba, kənd cəmaatı atamın yanına gəlirdi, maraqlanmaq üçün həkim gəlirdi. Həmin evdə bacım 3 seans məşğələ keçir. Həmin vaxtı Nərminin itməsi olub deyilənə görə 4-ün yarısı. Amma həmin saat 2-dən 7-yə kimi həmin gün mənim bacımın da orada məşğələsi olubdu. Elə qapıdan içəri girən kimi birinci otaqda orada. Bizə lazımdır ki, bu haqq ədalətlə araşdırılsın, qatil üzə çıxsın.